Qarabağ münaqişəsi təxminən 4 ay bundan əvvəl bitib. İndi Ermənistan siyasi böhran içindədir. Azərbaycan cəmiyyəti isə əksinə daha da həmrəy idi. Bakının mərkəzində Azərbaycanlıların qürurla saldıqları Zəfər parkında Qarabağ müharibəsində qənimət götürülmüş erməni hərbi texnikası nümayiş etdiriləcək. Hansı ki, bu yaxınlara qədər həmin tankların lüləyi Azərbaycana tuşlanmışdı. Azərbaycanın hər yerində Qarabağ Azərbaycandır şüarları yazılıb. Xüsusilə də Bakıda qələbə sevincinin izlərini görməmək mümkün deyil. Bu fikirlər Rusiyanın RBK kanalının Dağlıq Qarabağ haqqında hazırladığı Mübarizəsiz Qarabağ adlı layihəsində yer alıb. Müəllif İkinci Qarabağ müharibəsinin nəticələri, işğaldan azad edilən ərazilərdə aparılan quruculuq və yenidən qurma işləri, tarixi abidələrin bərpası və qorunması. Azərbaycan prezidentinin yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransında səslənən məsələlərə toxunub. Reportajı ərsəyə gətirmək üçün jurnalist çəkilişləri Bakı və Gəncə şəhərləri, Füzuli, Laçın və Xocalı rayonlarında həyata keçirib. İlk növbədə reportajda işğaldan azad olunan ərazilərin xarabalığa çevrilməsi xüsusi qeyd olunur. Bildirilir ki, yolun kənarında kəndlərin adları yazılmış lövhələr basdırılsa da, kəndlərin özü yoxdur. Ermənilər Qarabağı tərk edərkən evləri yandırıb, ağacları kəsib. Müharibənin bitməsindən 4 il keçsə də, Qarabağda həyat qaynaılır. İndi Qarabağ döyüş meydanından tikinti meydanına çevrilir. Yollar və kommunikasiya xətləri çəkilir. Fevralın 26-sında Azərbaycan prezidentinin yerli və əcnəbi jurnalistlər üçün təşkil etdiyi mətbuat konfransına qatılan müəllifin prezidentə Rusiya sülh məramlılarının Qarabağ ərazisini tərk etdikdən sonra Laçın dəhlizinin taleyi ilə bağlı ünvanladığı sual da hazırladığı reportajda yer alıb. Müxbir Laçın rayonuna səfərindən bəs edərkən Erməni vandalizminin növbəti qurbanı olan Ağoğlan kilsəsində ətraf ərazilərin dağıdıldığını diqqətə ratrar. Sonrada Prezident İlham Əliyevin Qarabağdakı Xristiyan dini və mədəni abidələrin layiqincə qorunacağı ilə bağlı fikirlərini xatırladır. Reportajda Azərbaycanlıların ermənlərlə yenidən bərabər yaşaya biləcəyi barədə Gəncədə sakinlər arasında keçirilən sorğu təqdim edilir. Burdan belə qənaətə gəlmək olar ki, yaşlı nəsil buna hazırdır, lakin gənclər ermənlərlə dostluğa ehtiyatla yanaşırlar, deyə reportajda qeyd olunur. Füzuli rayonunda apardığı çəkilişdə reportyur Azərbaycan ordusunun döyüş Füzulidən başlandığını diqqətə çatdırır. Füzulidə istehkamçılar və xüsusi təlim keçmiş itlər ərazilərin minalardan təmizlənməsi ilə məşğuldu. Şuşa yolunun da minalardan təmizlənməsinə ötən linsonlardan başlanılıb. İşlərin yayda başa çatacağı gözlənilir. Deyər reportajda bildirilir. Jurnalist Qarabağda 3 aeroportun tikildiyini, Füzulədə bir neçə rayonu elektrik enerjisi ilə təmin edəcək elektrik stansiyasının təməlinin qoyulduğunu, aeroportdan çəkilən zəfər yolunun Azərbaycan ordusunun Şuşaya doğru irəlilədiyi qələbə yolu olduğunu diqqətə çatdırır. Reportajı Xocavənddə apardığı çəkilişlərlə tamamlayan müəllif Sovet dövründə Böyük Dağlar kəndində Azərbaycanlılar ermənilərin bir yerdə yaşadığını xatırladır. İllər əvvəl Ermənistan silahlı qüvvələri tərəfindən doğma kəndindən qovulan Azərbaycanlılar 2020-ci ilin noyabrında yenidən öz torpaqlarına geri qayıdır, deyə Rusiyanın RBK televiziyasında yayımlanan reportajda qeyd olunur.